Hadisə mart ayının 11-də baş verib. Məsələ ilə bağlı uşağın valideyni ilə əlaqə saxladıq. Bildirildi ki, övladı 9 aydır həmin bağçaya gedir və bu müddət ərzində bağçadan şikayətləri olmayıb. Bu hadisədən sonra isə uşaq ümumiyyətlə bağçaya getmir. Bir neçə dəfə uşaq gələndə, məsələn, üzündə çapıq falan görmüşdü. Müəllimədən soruşmuşdum, demişdi, yıxılıb və yaxud da uşaqların oyuncağı dəyib, kamerada belə bir şey görünmədiyinə görə inanmışdım. Görsəndə ki, boğazımdan belə itəliyir və qaşığı soxmağa çalışır. Müdürənin xəstini çox istəyirdim, düşündüm ki, tədbir görər, çıxardar. Amma adam 3 gündür onu orada saxlayırsa, deməli, bu da elə onun tərəfdarı. Sosial şəbəkələrdə tərbiyəçinin uşağa zor tətbiq edərək yemək yedizdirdiyi bağça, bax, bu bağçadır. Biz də görüntülərin izi ilə bu ünvana gəlmişik ki, vəziyyətin nə yerdə olduğunu araşdıraq. Bağçanın rəhbəri Gülşən Əsədova bildirdi ki, görüntülərdə əks olunan tərbiyəçi xanım az yaşlıya qarşı kobulluq etmək niyyətində olmayıb. Valideyn özü tələb edib ki, onun uşağına məcbur yemək yedirtsinlər. Hətta onun bizdə səs yazısı da var. Bağça rəhbərinin sözlərinə görə 5 ildən artıq iş təcrübəsi olan tərbiyəçidən indiyə dək heç bir şikayət daxil olmayıb. Müəlliməm uşağın əlindən tutaraq, yaxasından tutur, əlindən tutaraq əlini salır aşağı. Yəni orada biraz qabartılı göstərilib. Uşağın əlində heç bir iz yoxdur. Müəllimənin öz dediyinə görə valideyn ona deyib ki, siz onu ilə sadəcə əl təması da qurun, yox deyəndə əlini sakitcə aşağı qoyun. Günün sonunda bizimlə əlaqə saxlayan bağça müdürü əlavə etdi ki, tərbiyəçi özü bugünkü bayram şənliyindən sonra işdən çıxmaq istədiyini deyərək bağçanı tərk edib. Aytac Babayeva, Rüstəm Abdullayev, ATV Xəbər.